davam edirik. Azərbaycan Milli Elmlər Akademiyasında elmi praktik konferans keçirilib. AMEA-nın prezidenti akademik Akif Əlizadə bildirib ki, AMEA-nın fəaliyyət göstərdiyi 70 il ərzində onun mətbuatla əlaqələri o qədər də böyük olmayıb. Lakin son zamanlar akademiyada bir sıra islahatlar keçirilib ki, kütləvi informasiya vasitələri bu islahatları eləcə də AMEA-da keçirilən seçkiləri elmi festivalı işıqlandırıb. Konfransda çıxış edən Mətbuat Şurasının sədri Əflatun Amaşov elm müəssisələri və mətbuat arasında qurulan münasibətlərdən danışıb. Əflatun Amaşov mətbuat xidmətləri arasında aparılan monitorinqlərin nəticələrini əsas gətirərək AMEA-nın mətbuat xidmətlərinin fəaliyyətinə müsbət dəyərləndirib. Tədbirin sonunda media orqanlarına AMEA-nın diplomları təqdim olunub, təltif olunanlar arasında ANS TV-də olub.